Qaxda qəzalı vəziyyətdə olan məktəblərin əvəzində müasir standartlara cavab verən yeni məktəblər inşa edilir. Bütün təhsil ləvazimatları ilə təchiz olunan bu təhsil müəssisələrinin bir hissəsini modul tipli, digərlərini isə yenidən inşa olunan məktəblər təşkil edir. Sujetimiz istismar müddəti başa çatan daha iki məktəb binasının tikintisi haqqındadır. Qaxın Təsmalı kənd orta məktəbi ötən əsrin 20-ci illərində inşa edilib, 100-ə yaxın yaşı var və demək olar ki, istismar müddəti bitib. Bu təhsil ocağı 3 ayrı-ayrı korpusda yerləşir. Hazırda burada 170 şagird təhsil alır. Rayonun Qarabaldır və Lələpaşa kəndlərinin şagirdləri də tam orta məktəbləri olmadığından təhsili tamamlamaq üçün burada oxuyurlar. Məktəbin qəbul göstəriciləri hər zaman yüksək olub. Hazırda bütün standartlara cavab verəcək yeni məktəb binasının inşa edilməsi, ali təhsil almaq arzusunda olan və buna əzmlə çalışan yuxarı sinif şagirdlərini çox sevindirir. Biz çox sevinirik ki, bizim üçün artıq yeni bir məktəb inşa olunur. Bizim əvvəlki məktəbimiz, biz orada müasir təhsil sisteminə uyğun olaraq dərs keçə bilmirdik. Amma artıq yeni məktəbimizdə biz dərsimizi düzgün şəkildə keçə biləcəyik. Laboratoriya otaqlarımız yox idi və biz təcrübələrimizi apara bilmirdik. Artıq əyani şəkildə biz bunları görə biləcəyik. Təsmalı kənd tam orta məktəbinin inşasına ötən ilin sentyabrında başlanılıb. Ümumilikdə tikintisi 1216 tam 182 kvadrat metr ərazidə aparılan və 264 şagird yerlik olan tam orta məktəb 2 mərtəbədən ibarətdir. Burada sinif otaqları, texniki otaqlar, laboratoriya olmaqla tam müasir standartlara cavab verəcək, 60-dan artıq otaq şagirdlərin istifadəsinə veriləcək. Qax seismik zona sayıldığından burada tikinti qaydalarına xüsusi diqqət yetirilir. Bu məktəbin 9 bal gücündə zəlzələyə davamlı olaraq inşa edildiyi bildirilib. Tikinti, betonlama işlərinin yekunlaşdığı məktəb binasında hazırda suvarma və tam örtüyün vurulması işləri həyata keçirilir. Yaxın günlərdə santexnik işlərinə də start veriləcək. Məktəbin yeni tədris ilində təhvil verilməsi planlaşdırılır. Bu məktəbin 25-ci illərdə təməli qoyulub. Hal-hazırda məktəb çox yararsız vəziyyətdədir. Bizim də uşaqlarımız, evladlarımız bu məktəbdə təhsil alıblar. Baxmayaraq ki, məktəb çox yararsız vəziyyətdədir. Bir kənd sakini, bir valideyn olaraq çox sevinirəm ki, hörmətli prezidentimizin sərəncamına uyğun olaraq təzə standartlara uyğun məktəb inşa edilir. Qax rayonunda tikintisinə start verilən məktəblərdən biri də Əlibəyli kənd tam orta məktəbidir. Burada da məktəb layihəyə uyğun olaraq 216 yerlik inşa ediləcək. Məktəbin tikintisinə dekabr ayında başlanılıb. Hazırda təməl qoyma işləri üçün hazırlıq görülür. Məktəb binası yeni tədris ilinə qədər təhvil veriləcək. Almaz Mahmud Nigar Davudova, Vüqar Mirzəyev xəbərlər.